Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Tanınmış aktrisa Aysel İbrahimgedən xəbər var. Aktrisa sosial media hesabında yeni fotosunu izləyiciləri ilə bölüşüb. Fotoda Aysel gözəlliyi və libası ilə göz oxşayıb. İzləyiciləri paylaşıma xoş sözlər ünvanlayıblar. Qeyd edək ki, aktrisa klarnet ifaçısı Hüseyin Məhəmmədoğlu ilə ailə həyatı qurub. Onların bu evlilikdən bir oğul evladı var. Həmin fotonu təqdim edirik. Buyurun, izləyin.